Daha 10 qazimiz Yaşad Fondu tərəfindən Türkiyəyə göndərilib. Ölkəmizdəki həkimlərin rəyi nəzərə alınaraq qazilərimizin müvafiq müayinə, müalicə və rehabilitasiya prosesi Türkiyədə davam etdiriləcək. Güllə sol böyrümdən girib, onurğa nahiyəmin bir iki fəqərəsini sındırıb orada dayanıbdı. Hissiyat ayaqlarımda itmişdi, indi şükür Allaha bərpa olunur. Mənim gözümdə möcüzə yaratdılar da bizim həkimlər. Yəni olmayan şey oldurdular. Gedək sağ salamat qayıdaq evimizə, ailəmizə qovuşaq. Köməkli eliflər bizim Yaşad Fonda elə bir dəstək belə deyək olublar ki, onlar da bizə dəstək olur. Yaşad Fondu qazilərimizin müalicəsini tam yekunlaşana qədər nəzarətdə saxlayacaq. Qeyd edək ki, fond tərəfindən həkim rəyi əsasında ağır yaralı olan qazilərimizin müalicə üçün xaricə davamlı şəkildə göndərilməsi təmin edilir. Noyabrın 8-də Xocavənd istiqamətində yaxında qəlpə yarası almışam. İndi şükür Allah ki, yaxşıdır vəziyyət. Hər şey yaxşı olar inşallah, Türkiyəyə gedirik. Ümidimiz düzəlməkdir. Mən Cəbrayil uğrunda gedən döyüşlərdə yaralanmışam. Onurğadan qəlpə yarası almışam. Ona görə də məndə aşağı ətraflarda hərəkət yoxdur. İndi də müalicəmi davam etdirmək üçün xaricə göndərirlər, Türkiyəyə göndərirlər. Bu Yaşad Fondunun sayəsində baş tutur. Fond tərəfindən bugünə qədər 23 qazimiz müalicə üçün Türkiyəyə göndərilib.